Xoş gördük. Hər kəs Azərbaycan Prezident ailəsinin bir əsas böyük holdingini tanıyır. O da Paşa Holding'dir. Paşa Holding'in sənədlər üzərində qanuni rəhbərləri Prezidentin qızları Leyla və Arzu Əliyevalar, Prezidentin qaynatası Arif Paşayev və digər qohum əqrabalarıdır. Yəni özləri də bu holdingin rəhbəri olduqlarını gizlətmirlər. Hətta utanmazcasına Mehriban Əliyevanın qızlıq familiyası, atasının, əmisinin, qohum əqrabasının familiyası olan Paşayev familiyasını bu holdingin adına uyğunlaşdırıblar və holding Paşa Holding adlanır. Bu video araşdırmada Paşa Holding'dən danışmayacağıq, çünki bu artıq bilinən isimdir. Əsas prezident ailəsinə məxsus olub, amma gizlində saxlanılan ikinci böyük holdingdən danışacağıq. Nexol Holding. Əvvəlki çıxışlarımın birində bu holding barəsində giriş məlumatı verdim. İndi isə holdingin prezident ailəsinə məxsus olmasını və necə fəaliyyət göstərdikləri haqqını danışacağım. Xahiş edirəm, videonu bəyənin, paylaşın, yayın ki, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədən gerçəklərdən vaxtında xəbərdar olasınız. Bu məlumatlar Azərbaycan mediasında ilkdir. Əlbəttə ki, prezident ailəsi bütün varidatını, bizneslərini öz adlarına rəsmiləşdirə bilməzlər. Başqalarının adına rəsmiləşdirdikləri holdinglərindən biri də məhz bu Nexol Holding'dir. Nexol Holding müxtəlif ölkələrdə və sahələrdə fəaliyyət göstərən çox şaxəli şirkətlər qrupudur. Holdingin əvvəlki adı Cıra Qrup olub. Holdingin içərisində çox nəhəng şirkətlər var. Nobel Enerji, Nobel Upstream, Vodafone, Baxel, Norm və s. nəhənglərin adı məhz bu holdingin içərisində gedir. Holdingin sahibi kimi Nəsib Həsənov adında bir şəxsin adı keçir. Güya böyük biznesmendir və bu şirkətlərin sahibidir. Gerçəkdə isə bu holdingin bütün şirkətlərini prezident ailəsinə bağlı ayrı-ayrı şəxslər idarə edir. Və güya onlar da biznesmen iş adamlarıdırlar. Prezident ailəsi ilə holdingin idarəçiliyi arasındakı kuratorluğu prezidentin mühafizə xidmətinin rəhbəri Bəylər Əyubov edir. Yəni bu holding Bəylər Əyubov vasitəsilə prezident ailəsinə məxsusdur. Holdingdə nə holdingdir? Milyardlarla dəyəri ölçülən kapitallara sahibdir. Növbəti videomuzda bunların haqqında detallı danışacağıq. Nexol Holding'in əsas fəaliyyət istiqamətləri enerji, telekommunikasiya, yüksək texnologiyalar və tikinti sənayələri olan beynəlxalq şirkətlər qrupudur. Əliyev ailəsinin bu holdingi təkcə Azərbaycanda fəaliyyət göstərmir. Şirkətlər qrupu Böyük Britaniya, Amerika, Türkiyə, Birləşmiş Ərəb Əmirlikləri, Niderland, Ukrayna, Gürcüstan, Qazaxıstan və s. ölkələrdə fəaliyyət göstərir və bütün dünyada 25 milyondan çox müştəriyə xidmət göstərir. Nexol Holding 2019-cu ildə Ukraynanın ikinci ən böyük mobil operatoru olan Vodafone Ukraynanın alışını həyata keçiribdir. Bütün dünyada 10 mindən çox işçisi var. Bütün bu məlumatlar rəsmidir və Nexol Holding'in rəsmi internet saytından götürülüb. Holdingin tərkibində olan Norm Sement Zavodu Cənubi Qafqazda sutkada 5300 ton klinker və ildə 2,1 milyon ton sement istehsal gücünə malik ən böyük sement zavodudur. Zavod 80 hektar ərazini əhatə edir və Azərbaycanda Bakının Qaradağ rayonunda yerləşir. Burada əsas xammal olan əhəng və gillə zəngin yataqlar var. 10 mindən çox işçi, 25 milyondan çox müştəri. Təsəvvür eləyirsiniz, nə böyüklükdə bir böyük biznes imperiyasından söhbət gedir. Belə böyük biznes imperiyasının sahibinin adı isə Azərbaycan ictimaiyyətinə bəlli olmayan Nəsib Həsənovdur. Çünki o gerçək sahib deyil, o sadəcə kukladır. Bəylər Əyubov vasitəsilə prezident ailəsinin kuklası. Nəsib Həsənovun özü və ailəsi illərdir ki, Bəylər Əyubovun nəzarəti altındadır. Xəyanət etmədikləri təqdirdə həyatları sığortalanıb. Xəyanət edərsə, ölümləri qaçılmazdır. Qeyd etdiyimiz kimi, Nexol Holding'in əvvəlki adı Cıra Qrup olub. İngiliscə CRA kimi tələffüz olunur. Təsadüfi deyil ki, Cıra Qrupun sabiq icraçı direktoru Məmməd Abbas Bəyli hazırda İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehsal Bazarına Nəzarət Dövlət Xidmətinin rəisidir. Yəni İlham Əliyev dövlətin yüksək vəzifələrinə
təkcə o biri holdingi olan Paşa Holdingin işçilərini gətirmir. Eləcə də bu holdingi, yəni Nexol Holdingin işçilərini də yüksək vəzifələrə gətirir. İkinci sübut isə Cıraq qrupun sabiq maliyyə direktoru Cəlal Qasımovun hazırda Paşa Holdingin baş icraçı direktor olmasıdır. Yəni onu bir holdinginin rəhbərliyindən digər holdingin rəhbərliyinə transfer edir. İndi sual edirəm, İlham Əliyev ölkəmi idarə edir, yoxsa bizneslərini? Axı xalqı aşağı maaşa işlədikləri və əksəriyyətinin də işsiz olduğu halda bir ailənin bu qədər zənginləşməsi, bu qədər var dövlətə sahib olması nələrinə lazımdır? Bunlar niyə doymurlar? Əvvəl xalq arasında yayılmış bir söz vardı. Bunlar yeyib doyublar, yenisi gəlsə çox yeyəcəkdir. Vallahi elə deyil, bunlar doymaq nədir bilmirlər. Nexol Holdingin ayrı-ayrı şirkətləri, həmin şirkətlərin rəhbərləri, onların qanundan kənar maxinasiyaları, məhkəmələrə təzyiq, rüşvət, korrupsiya və s. haqda növbəti videoda danışacağıq. Adlar, dəlillər, sübutlar, yazışmalar və sənədlər olacaq. Prezident ailəsinin ikinci böyük holdingi Nexol haqqında növbəti videonu gözləyin. Sağ olun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.